Qlobal istiləşmənin mümkün əsas səbəbi insan fəaliyyəti deyil, havada və okeanda karbon qazının tərkibindəki disbalans ola bilər. Bu sözləri Rusiya Elmlər Akademiyasının Fizika İnstitutunun Geosferlər arası proseslərin fizikası laboratoriyasının rəhbəri, fizika-riyaziyyat elmləri doktoru Sergey Şalimov deyib. Alimin sözlərinə görə yer kürəsində temperaturun dəyişməsi əvəllər də müşahidə edilib. Məsələn, son buzlaqlar arası dövrdə yer kürəsində temperatur indiki ilə müqayisədə təxminən 2 dərəcə C yüksək şey olub. Baxmayaraq ki, o zaman sivilizasiya olmuyub. Bundan əlavə 19-cu əsrin sonundan 1950-ci illərə qədər olan temperatur minlərlə il əvvələ nisbətən fərqlənib. O qeyd edib ki, bu səbəbdən qlobal istiləşmənin yalnız insan müdaxiləsi olduğunu demək olmaz. Kalsium karbonatın əmələ gəlməsi ilə atmosfer və okean CO2 arasında tarazlığın olduğunu ittihaya edən Linus Pauling-in fərziyyəsi var. Bir qədər yer dəyişmə olarsa, o zaman atmosferdə CO2 artacaq. Bura də bir çox səbəbləri başa düşməli. Hər halda bu qazın, neftin və kömürün yanmasından CO2-nin artması deyildi, Ya Şalimov əminliklə vurğulayıb. O, insan fəaliyyətinin okeanda və havada karbon qazının tarazlığına təsir göstərə biləcəyini izah edib. Lakin elm adamları bu balansın necə dəyişdiyini, istiləşmə effektinin niyə baş verdiyini və bununla bağlı nə edilə biləcəyini hələ başa düşə bilməyiblər.